Yardımlı rayonu sakini Səfər Səlimli deyir ki, onun ehtiyacı olduğu halda ünvanlı sosial yardım ala bilmir. Hər dəfə fonda bununla bağlı müraciət edəndə ondan rüşvət tələb edirlər. Yardımlı rayonundan sosial müdafiə işçiləri məndən pul umaraq, yəni pulun varsa mənə sosial yardım düşəcək, pulun yoxsa ölərəm acımdan, xeyir yoxdur. Yəni, gəstən hər hansı bir idariyə, yardımlı rayonuna, sosial olmaq üçün, əgər pulun varsa, sənə yardım düşəcək. Pulun yoxdursa, o qədər sənə sənətlər yazdıracaqlar, o qədər sənə sənətlər verəcəklər, girinc edəcəklər və boş-boş vaxtın gedəcək. Mən cənab Salih babaya və müraciətim budur ki, əgər gəlin, baxın, mənim öz yaşaydığım yerə, o mənim kəndimdə ya zəmin arasında sosial ünvanlı sosial yardım alanlara əgər baxın, görün, az təminatlı ailəm mənəm, yoxsa onlardır. Ya mənim uşaq pulumu versin, mən uşaqlarımı dolandırım, 3 uşağım var. Heç bir yerdən gəlirim yoxdur. Bax, gəlirim də budur, baba, burada, görürsünüz, burada daş kərxanasını deyəm. Bax, bir hala hazırda daş kərxanasını deyəm. 24 saat gecə gündüz işləyirəm. Mən özüm xəstə adamım. Müharibə vaxtı xəstələndiyimə məni dövlət volut eləyib. Xahiş edirəm sizdən. Artıq dərəcədə. Mənim vəsiqəmi verin. Mənim ünvanlı sosial yardımımı verin.